Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Xırlanda yerləşir, Prospekt yolunun kənarındadır. 3 otaqa düzəlmə bir mənzildir, qazlı, qubcalı bir mənzildir. 16 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Burada belə bir detski, yataq otağı düzəlib. Burada isə belə bir yataq otağı var. Burada isə belə bir qonaq otağı var. Burada belə bir mətbəx yığılıbdır. Mətbəx isti pol yığılıbdır. Mənzilin qiyməti, kanalımıza abunə olmağı unutmayın, mülkünüzün satılmasında yardımcı ola bilərik. Bu günə bu qədər, sağ olun.